İsrail ordusu tərəfindən zərərsizləşdirilən Həmas lideri Yahya Sinvarın üzərindən çıxan əşyalar sosial şəbəkələrdə müzakirə edilir. Xarici mediada yayılan məlumata görə onun üzərindən güllədən qorunmaq üçün istifadə olunan zirehli geyim, əlcəklər, avtomat daraqları, sənədlər və digər əşyalar çıxır. Lakin Sinvarın cibindən tapılan Mentos saqqızı xüsusi maraq cəlb edir. Eyni zamanda Sinvar üzərində əsir düşmək anında düşmənin əlinə keçməmək və özünü öldürmək üçün bir avtomat gülləsi də gəzdirib. Həmin əşyaların fotoları da təqdim olunub.